düşünürlər ki, falan kəslərin bu oyunda səhvlər var. Dəb halını alıb artıq klubdan kənarlaşdırırlar, qovurlar, nəsə edirlər. Bax, belə götürək. Balqarstan təmsilçisi ilə oynadı Mura. Düzdür? O səddi keçdi. Neçə futbolçusu qovulandı? 8, 7, 8, 9 futbolçusu qovuldu. Bakıda, belə deyək, əcnəbləri qoydum qurağa, yerli futbolçularımız var ki orada. Meydanda ən zəifi onlar idi. Halbuki əcnəbləri onlar ruhən, nə iləsə səsləməlidirlər qələbiyə ki, sən niyə belə oynuyorsun? Amma meydanda yeriyən, aldığı pulu haqq eləməyən futbolçular yeni heyətdə. Niyə lazımdır o futbolçular? Onların yanında gözü kölgəliliyi mi var? Amma mən düşünürəm ki, Bakıda yenə də səhvlər var. Nədə? Yenə məşqçi seçimi. Yenə o futbolçuların bağışlanması, yenə axırda Hafiz Məhəmmədovun məyus olması, yenə Bakının nəyinsə nəticələnməsi ola bilər. Təbii ki, bunu arzulamıram. Bakı bu günləri işlər görür. Amma biz nəticəsi gəlmir. O işlərin ucu artıq heç bir önəmi yoxdur. Sən demək istəyirsən, yəni bu böyük klublarda belə olmalıdır. Yəni işini görmədinsə, yəni bəli, sağ olmasın. Bəli, peşkarlıq qəddarlıqdır. Amma mənimlə razılaşın ki... Sən bunu bacarmırsansa, sağ ol, xoş gəldin. Əli, mənimlə razılaşın ki, baxın, yəni bir məşqçinin hansısa bir taktiki sxemi olur, hansısa bir üsulu olur, həmin üsulu yerinə yetirməkdən ötürü bu futbolçuları buraxır heyətdə. Və bu futbolçuların nəyə qadir olduğunu artıq yəni 100% səhvlərə yol verəcəksən. Çünki sən cəmi 2-3 aydır işləyirsən bir komanda ilə, yəni 2 aydır işləyirsən bir komanda ilə və istədiyin ideyanı, istədiyin taktikanı qurursansa və burada səhvlərə yol verəcəksən. Çünki komandanı sən özün yığmamsan. Yox, əslində, Bakıya gələn məşqçinin bir ildən artıq vaxtı yoxdur. Bakı kimi, bax, mənim ürəyimi oxudu, Bakı kimi klubu sınaq poligonuna çevirmək olmaz. Sınaq poligonu ola bilər, Simurq, Rəvan, digər klublar. Çevirmək olmaz, ayrı bir şeydir. Amma vaxt yoxdursa... O zaman gəlin Bakı iddiasına zalla, onda, onda emin, elə çıxır ki, məşqçi gətirmisən, mənim komandamın stili budur, bu taktika ilə oynayıram, xahiş edirəm, bu taktika ilə də sən oyuna çıx. Onda məşqçinin hansı taktikasından, hansı ideyasından danışmaq olar. Biz onu iddia eləmirik, biz deyirik ki, gəlmisənsə, sən bu cür şəraitin, yəni Azərbaycan çempionatı gəlmisənsə, zəhmət çək, nəticə verir. Amma real olaraq, yəni birinci oyundan oynayıb oynamadığını demək ki, yəni bu məşqçi işləyə bilmir və pis məşqçidir, düzgün olmaz. Yəni bir oyunda çünki onun ideyalarını, ən azından dediyim kimi, yəni 3-4 oyun keçməlidir, o 1-2 futbolçunu sınamalıdır, istədiyi taktika uyğun gəlir və yaxud gəlmir. Gəlməsə belə, sən ona yenə iddia eləyib deyə bilməyəcək ki, sən niyə düzgün taktika vurma, deyəcək ki, mən istədiyim cınaq müdafiəçisi, məsələn, bu cür oynamalıdır, hücuma getməlidir, asma eləməlidir, mənim əlimdə elərsə bir futbolçu yox. Onu da deyə bilər. Bu günləri Bakının baş məşqçisi açıqlama verib, deyib ki, bu günləri Hafiz müəllimlə görüşəcəm və bundan sonra məlum olacaq ki, biz transfer edəcəyik, yoxsa etməyəcəyik. Baxın, fikirləşin, çempionatın transfer pəncərəsinin bağlanmağına nə qədər müddət qalıb? Az bir müddət. Bu vaxtı da keyfiyyətli, səviyyəli futbolçu tapmaq çətindir. Çox çətindir. Qeyri-mümkündür, amma çox çətindir. Və səviyyəli futbolçu bu günləri Azərbaycana gəlib oynamır, bundan da razı olur. Azərbaycan səviyyəsində futbolçu tapıb gətirmək, amma çətindir indi. Effektlə, özünə hörmət edən məşqçi, yaxşı məşqçi bu durumda komanda qəbul eləyib, elə bilmir transfer olunacaq, olmayacaq. Bunun məqsədi nədir? Bu artıq ayrı bir məqsədi. Bunun məqsədi nədir? Novruz Əzimov, belə deyək də, bəlkə Muranı səddin keçə bilərdi. Amma Novruz Əzimov baxır ki, hazır bir dəfə baş məşqçi gəlib, dayanıb səni gözləyir. Artıq Novruz Əzimovu meydana məğlub buraxdılar. Artıq Novruz Əzimov meydana məğlub çıxmışdı. O 11 dəfə futbolçunu, necə 11 nəfər futbolçunu necə motivasiya eləsin? Novruz Əzimovun özünü motivasiya eləyən lazım idi. Bax, belə bir şeylər var. Ümumiyyətlə tək Bakıda deyil. Bakıda deyil. Çox klublarda, amma nədənsə böyük klub. İllərdir bu belədir. Ən azından qələbə umduğumuz klublardır. Biz bunlar haqqında yana-yana danışmalıyıq. Çünki niyə görə həmişə Bakı məşqçi seçimində səhvə yol verməlidir? Bir dəfə də məşqçi seçəni dəyişin də. Məşqçi seçəni başqasına həvalə edin ki, bu səfər mən 5 dəfə yanıldım da, 5 dəfə Hafiz Məhəmmədovun pulun havaya sovurdum. Gəlin, bir nəfər başqası seçin və yaxud da Hafiz Məhəmmədov deməli ki, sən yanılırsan, 5 dəfə artıq səhv eləmsən, bu nəticə yoxdur. Qoyun bir nəfər seçək, hökmən deyil ki, biz Bakıdan tələb eləmirik, hər il Avro kuboka düşməlisən, hər il çempion olmalısan, hər il kubok almalısan, istəmirik. Bakıda görülən işləri görürük. Çıxıb o, nə var ki, deməyə ki, 2 il biz ancaq öz işimizlə məşğul olacaq. 2 il biz Avro kubok, nə bilim çempionluq kubok hədəfləməmişik. Gedəcəksə gedəcəyik, nə qədər gücümüz çatır gedəcəyik. Amma hədəfimizdə 2 ildən sonradır bizim. Nətər ki 2 il bundan qabaq Böyük Bakı 2012 deyirdilər. O səhv o seçimlər, səhv nəticələr, o məşqçi seçimləri gətirdi Böyük Bakı 2012-ni nə günə qoydu. Muranı keçə bilmədi. Bax fəlakət burada.
düzgün işlər aparılmır. Bakı bu günləri o qədər uşaq yetişdirir. 17 yaşından sonra uşaqlar nə edəsən? Birinci divizyonda bir də Lokomotivim var. Düzdür? Bir də əvəzicim var. Bir də əsas heyətim var. Sən o qədər axın uşağı nə edəsən? Bu günləri bizə o boyda uşaq məktəbləri lazımdır. Bizə o qədər uşağın içindən 3-4 futbolçu tapıb, futbolçu ola biləcək uşaqlar. Məktəblər lazımdır. Lazımdır, lazımdır. Klubun daxilində o boyda akademiya, mən fikrimi qoyacaq. Sən bir qədər idarəyə verirəm. Bir də fikrimi deyim, bax fikrimi deyim. Bu günləri o uşaq məktəbinə xərclənən pula, onların içindən 5-6, hamısı demir ki, klub prezidentlərinin biz Azərbaycan futboluna xidmət edirik. Gəlin Azərbaycan futboluna necə xidmət edirlər, baxaq. O uşaqların içindən 5-6, 100% istedad var ki, futbolçu ola bilər. Düzdür? Bax, ora xərclənən milyonları bu günləri İspaniya futbolu böhrandadır. Pulsuzluqdur. Segunda divizyonda 3-cü, 4-cü yerdə gedən bir kluba 300 min, 400 min versin, göydə qapar. 300 min, 400 min versən və deyirsən, bu futbolçunun maaşını da özüm verəcəm. 2 də futbolçu versən 400 min ola. Üstündə də pul. Startunda həmişə bu uşaqlar oynayacaq, zədələrin xaric. Amma həmişə startunda oynayacaq. Bir ildən sonra o uşaq nə olar səncə? O texniki problemlərdir. O Azərbaycan futboluna xeyirdir. Gətirib klubunda oynatma. Milliyə ən azından. Mən bildiyim qədər Azərbaycan çempionatında tək əvəz 1-ci divizyonda Bakı icarəyə futbolçularını verir, tək Lokomotiv deyil. Yəni ehtiyat deyil verir. Amma sən dediyin variant məncə, yəni onu çox düzgün qəbul edir. O hər şey düzdür, amma bir məqamda yanıldı mən deyimlə. Yəni ikinci məzmən. Yox, fikirlərimə görə. Dediyi gözəl fikirdir. Mən də yəni o razıyam o fikrinə, amma bu gün o dediyim maliyyə var ha, onu qətiyyən akademiyadan kəsmək olmaz. Akademiya maliyyə daha da artırıb. Bax, komandaya ayrılan maliyyə var o lazımsız legend yerlərə. Atlarını çəkə bilərəm, çoxdur. Hətta hər ilk bir 20-si yer gedir. O maliyyəni sıxıb bax, o maliyyədən sən dediyin işləri görmək lazımdır. Mən sənə razıyam, amma yaxşı, yanıldığım yerdir. Sən 100% əminsən bu illəri Bakının bütün 17 yaşlıların həm icarəyə verdi, həm dublə götürdü, həm də əsas komandaya gətirdi. Bütün hamısını verə bildi. Qardaşım, futbolda yox. Sən bir şey nəzərə almırsan. Yox qardaşım, 17 sən bax adi Barcelona akademiyasında da elədir. 17 yaşa qədər olan futbolçulardan mininə məşq keçərsən, bax mininə. Ondan bir dənə heç olmasa heç Messi demirəm. Pedro səviyyəsində futbolçu götürsən qazanırdı. Bu dünyada belədir, bu Azərbaycanda deyil. Heç kim sənə qarant vermir ki, sən akademiyadan gələn 100 uşaqdan 80-i normal futbolçu olmalıdır. Yoxdur elə bir standart. Normal futbolçu olmalıdır, standart yoxdur. İnsan 17 yaşından sonra futbolunu itirir. Bu, heç olmasa 20 yaşınacan oynamalıdır ki, biləsən ki, bizdə normal başa düşürəm, qardaşım, ona gəlir. Yəni, 20 yaşınacan oynamağa yer yoxdur. Sən artıq başqa mövzuya keçdin. Azərbaycanda bax, o deməli, 17 yaşından çempionatlarımız var. 17 yaşından sonra onda çempionat yoxdur. Yox, 17 yaşından sonra sən məcbursan əsas komandaya ya əvəzsiz heyətə ya da birinci divizyona edməyə. Dediyin fikirlər yanlışdır və yəqin ki, sən futbol mütəxəssisinə baxılarsan, sənə təsdiq, yəni deyərlər ki, yanlışsan. Sən qardaşım, akademiya var, sən akademiya 17 yaşından harda oynayacaq, o başqa problemdir. Yaradın 19 var, 21 yaşına kim yaratsın? O artıq başqa məsələdir, amma Bakı 4 klub yarada bilər. Yox, 19 yaşında. Mərzi sən çempionatı deyirsən, o AFFA-nın problemidir. Yəni artıq o yaşlarda yaranmalıdır. Bax, digər bir akademiya AFFA həmişə qınayırıq. AFFA-nın problemidir. AFFA problem yoxdur. 19 yaşlıların çempionatını yaratsın. 19 yaşlılar kim verəcək? Neftçi, Bakı, Qarabağ, tutaq ki Inter. Bir də Qəbələ versin. Əli, sənin təklifin nədir? 5 klubdan ibarət çempionat olmasa yox. Bu gün yaratmağa imkanı yoxdur. Sən deməksən, sən təklifin bilmədən nədir? Bunlar olmalıdır da. Bunlar da olmasa nədir? Akademiya bağlanmalıdır. Yox, bağlanmalıdır. Bəs nə olmalıdır? Daha bilirsən necə? O kütləvi şəkildə ora uşaq yönəltmək lazımdır. Daha bilirsən qardaşım, kökündən yanlış. Kökündən. Yox, yox. Daha qədər bu öz haqqında bu qədər bəsdir. Keçək, daha bir maraqlı oyun var idi. Yəni Azal Rəvanı 3-1 hesabı ilə məğlub etdi. Yəni Azal bu mövsümdən ən azı məşqçilər heyəti, yəni başda baş məşqçi Vaqif Sadıq olmaqla belə iddialı açıqlamalar verirlər və bu mövsüm məqsədlərinin daha böyük olduğunu, hətta belə deyək, Avroliqaya, Avrokuboklara düşmək üçün oynadıqlarını bildirirlər. Aslan, səndən başlayaq yenə. Azal bu iki oyuna görə demək olar mı? Yəni, ümumiyyətlə, heyətinə görə necə düşünürsən, bu mövsüm iddialı yerlərə oynaya bilərmi? Məncə, bəli, ilk altlığa oynayası heyəti var, yaxşı komanda yığıblar. Yalnız və yalnız Azalın keçən çempionatda qeyri-stabil oyununu əgər aradan götürə bilsələr, yəni oyuncuları motivasiya etməkdə, hər oyuna köklənməkdə, düşünürəm ki, Vaqif müəllim təcrübəli məşqçidir və bu nöqtəsindən gələ biləcək. Yəni bu qeyri-sabit oyunu aradan götürə bilsə, mənə elə gəlir ki, Azal doğrudan da altılıqda oynaya bilər. Sən ötən veriliş əgər yadındadırsa, Azal haqqında danışanda qeyd elədim ki, Azal Sumqayıt oyununa baxdım. O 2-2 hesabla heç kimi yanıltmasın. Həm Sumqayıt bu mövsümə yaxşı hazırlaşıb, həm də Azal məncə yaxşı hazırlaşmış komandalardan biridir və artıq
artıq bir tur keçdi, Azal gəldi, 3-1 hesabla qələbə qazandı. Görüntüləri də izlədim, çox yaxşı təsir bağışlayıblar. Mən iddia edirəm ki, Vaqif Sadıqovun bu komandası bu mövsüm hamıya baş ağrı olacaq, hamıya. Və təbrik edirəm komandanın rəhbərliyini ki, yəni bu mövsüm biraz baxıram transferlərə də. Məsəl üçün yerli futbolçular Cavid Tağıyev yenə yaxşı təsir bağışladı, qol ötürməsi verdi. Orxan Həsənov özü məsəl üçün baxıram oyuna sonradan daxil olub və düşünürəm ki, o uşağın potensialı var. Yəni bu gün mən elə düşünürəm ki, Azal bu mövsümə istər seleksiya baxımından, istər hazırlıq baxımından ən öndə olan klublardan biridir. Mən bir şeyə fikir verdim, ümumiyyətlə görüntülərdən də biraz Azalın futbolçularında sanki yüngül, yəni formaya düşməyə baxımından sürətli. Benuahi də əvvəlki ağır Benuahidən fərqlənirdi. Yəni daha aktiv, daha fəal. Futbolda bir boşluq var. Boşluq deməyim. Məsəl üçün onu mən də dərinliyinə kim bilmirəm. Bilmirəm də Aslan bilərək yox, indi deyəcəm nədir. Komandaların fiziki hazırlığı bağlı bir müəyyən sistemləri var ki, o hazırlığı fizikanı, yəni zamanında verəndə məsəl çempionata yaxşı başlayıb sonra biraz azalda bilər tempi, ya pis başlayıb sonra artırır. Onun xırdalıqları mən deyə bilmərəm, fiziki məşqçi deyiləm. Amma bilmirəm indi buna əlaqəli olan səhvlər olur, olmur. Mən elə düşünürəm ki, indi Azal əgər hər şey işlərini düzgün qurubsa, bu oyunu təbii ki, mövsüm ərzində məğlubiyyətlər də olacaq, biraz rus dilində spatlar da olacaq, amma ümumi götürəndə məncə bu komanda pis hazırlaşmayıb. Biz fiziki baxımdan olur oyunçunun zələsi də ola bilər ki, Benahoy məsələn keçən o çempionatda əgər müqayisə etsək, orada onun zədələri də var idi ki, bir oyun zədəli çıxırsan, sonra oynamırsan, sonra təzədən çıxsan. Yəni belə olan halda fiziki göstərici gözləmək oyunçudan qeyri-mümkündür. Üstəlik qeyri-stabillik var idi ki, məşqçilər dəyişilirdi tez-tez Azalda. Bu cür hallarda da bir məşqçi bir məşq verirdi, digər məşqçi digər məşqi verirdi ki, bu da heç də komanda üçün həm fiziki baxımdan, həm taktiki baxımdan heç də xeyir vermir. Amma yəni bu çempionat isə, yəni Vaqif müəllimin çempionatın sonlarına doğru 2-3 tur qalmış komandanı götürməsi və qabağında olan bu zaman kəsiyi ki, birinci çempionatla ikinci çempionatın arası ki, doğrudan da yəni yaxşı qiymətləndiriblər bunu və dövründə o verilən yükləmədən söhbət eləyirdim. Mənə elə gəlir ki, yəni ən azından Vaqif müəllimin dediyim kimi həm anji təcrübəsi var, həm ondan öncə milli komanda təcrübəsi var. Yəni Azərbaycanda olan təcrübəli məşqçilərimizdən biridir və onun nəyin nədən sonra və nə zaman verəcəyini düşünürəm ki, çox yaxşı bilir və heç də Azal fiziki baxımdan problemləri olmayacaq. Çempionat başlamışdan əvvəl də görünürdü Azalın belə deyə o transfer siyasəti biraz gec başladılar. Həddindən artıq çox futbolçu gəldi, getdi, amma görünən odur ki, bu günləri belə deyək, təlim məşqdən, fasilədən qayıdan klublardan ən hazırı Azaldı. Həm də oyunçuların da bir psixologiyası var ki, biraz qeyri-ciddi yanaşanda peşəsinə fiziki durumu onun hansı dərəcədə olursa olsun və elə təsir bağışlayır ki, arxaya qayıtmaq istəmir bir balaca. Amma belə gəlir ki, Vaqif müəllimin ciddiliyi doğrudan yəni futbolçuların oyununda görsənilir ki, heç bir futbolçu artıq nə əlin qaldırar meydançıda və yaxud öz işini sona qədər yerinə yetirir. Vaxtımız artıq bitib. Mən sizə gəldiyiniz yerə təşəkkür edirəm. Və inşallah gələn həftə də maraqlı mövzularımız olacaq. Üçüncü tur oynanılacaq gələn həftə, yəni üçüncü turu müzakirə edəcəyik. Bugünlük isə bu qədər. Sağ olun, salamat qalın və